Söyle tükende yaşamayan evi var. Ona göre korkurlar. Ama ben korkmuram. Kim? Deyirler, deyirler ki burada yaşamırsınız. Ya ki böyle bir şey atıblar karşıya. Sənə de bunu təsdiq eləyən nədir? Buranın komendantıdır. Komendant təsdiq eləyib ki, həqiqətən mən burada bu günə kimi 19 ildir burada yaşadığımı təsdiq eləyir. İzra nümayəndəmiz təsdiq eləyir ki, mən burada yaşayıram. Qonşular gedib notarusda təsdiq eləyir ki, mən burada yaşayıram. Ancaq mən xəstə adamam. Mən şəkər xəstəsiyəm. Mənim başımda xoş xasiyyət şiş var. Mən bunlara dözə bilmirəm. Evimdə bütün günü ağlayıram. Mən elə olur ki, istəyirəm çıxıram bax, o balkondan özümə atam. Mənim bir dənə övladım var. Mən neçə ildə, 21 ildə yetim övlad saxlamışam. Mən ona yazığım gəlir ki, məndən sonra o necə olacaq? Mən öz övladımın üzünə baxa bilmirəm ki. Mən gözümü tikmişəm bura. Ancaq mən bunu da deyirəm. Bu elə çatsın ki, evi olanlar, evi o villaları olanlar birinci aldı getdi. Burada 15 ildir, 17 ildir evini kirayə verib gedənlər birinci ev aldı getdi. Mən xahiş edirəm, buna baxılsın ki, onlar hansı əsasla ev verdilər. Amma evi olmayan, bax mənim evim yoxdur. Məni buradan çıxartsalar, mən küçədə yatacağam. Bunu da özləri görəcəklər. Mən gedib xahiş edirəm, mən demirəm. Bəlkə də kimsə nə bilim, nəyə görəsə, nə səbəbdir, mən də onu bilmirəm. Gəlsinlər, təsdiq eləsinlər ki, sənin evin var. Bunu təsdiq eləsin, mən sakitcə çıxım, gedim də başıma dönüm. Mənə sübut eləsinlər. Sübut eləsinlər ki, sənin evin var, haradasa. Bəlkə də mən bilmirəm. Bəlkə mənim evim var, mən bilmirəm, bunları bilir. Orada sual verirlər ki, o JEK-də işləyir. Mən birinci JEK-də işləmirəm. İkinci də ki, bunun JEK-də işləyir, harada işləyir, bunun dəxli var. Kim harada işləyir, bunun dəxli var. Mən gözümü bura tikmişəm. Bu da kişilər ev ala bilmir. Mən bir yetimlə evi hardan alıram ki, mənim evim ola, başqa yerdə mən yaşayam. Xahiş edirəm, tez bir zamanda, dünənləri mən nə qədər çığırmışdım, bu gecə mən ölürdüm, evimdə ölürdüm. Gəlib buranı da satıbla birinci mərtəbəni söküb, gedin oranı çəkin, görün nə gündədir. Çəkin buraları, görün ki, görün nə gündə. Burada insan yaşayır, axşam mən yata-yata fikirləşir, o fikirlə mən yuxuya keçmişəm ki, bura çökəcək, bu gecə bu çökəcək. Bu gecə çökəcək, bu heç nəyəsə bu ev bizə qismət olmayacaq, elə 2-3 kərə bu bina çökəcək, bu binanın altında qalacaq. İnsafları olsun, mən bir ana kimi xahiş edirəm, bir ana kimi xahiş edirəm, mən kimdənsə haqqım olmayan evi istəmirəm. Heç dilənci də deyiləm, mən o evi də istəmirəm, amma haqqım olanı istəyirəm. Mən burada 19 ildir yaşayıb gözümü bura tikmişəm, mən indən sonra da ev alası gücüm yoxdur. Əgər bundan bizi imtina eləyirlərsə, xahiş edirəm. Mən Azərbaycanda qaldığım halda, qaçqın ola-ola, məni ikinci dəfə qaçqın həyatı yaşadıqları üçün onda gəlsinlər, desinlər ki, sən Azərbaycan vətəndaşı deyilsən, Azərbaycan vətəndaşına imtina eləyək, hansısa ölkəyə gedək, orada da öləndə bilək ki, öz ölkəmiz deyil. Mala deyir, burada yaşamırsan, 15 ildə burada yaşadım, deyir. Kim deyir? Yazıb aparanlar. Komitədən gəlirəm, komissiyası. Komissiyada, onların komissiyası var. Onlar gəlib girirlər otaqlara, sən burada yaşamırsan deyir, üstündən qeyd, kres qoyur, çıxır, gedir. Fakt ki, evin içində yaşamaq nə deməkdir? Yəni, o insan gəlsin, mən onun insanla da yenə üzvəyəm. Bu insanın dediyi bir kəlmə var. Mən qapını açıram, kimi görürəm. Sən qapını açırsan, məni görmürsən evimin içində. Mən evimi bütün uşağımı məktəbdən gətirib, nə bilim, yoldaşımı İşdən gətir, yer gələndə gətir, qoyub otağınızda, deməliyim ki, gözlüyün gələn var da bu evə. Mən evin içində olmuşam özüm. Girmirsən, qapını açırsan, baxırsan evində, sən burada yaşamırsan deyib çıxıb gedirsən. Əgər mən burada yaşamıramsa, 20 ildir, 25 ildir dövlətin verdiyi mənə müamilətin, sən mənim kommunalımı bu binadan çıxırsan, mən gedib qeyri bir yerdə yaşayıramsa, ya yaşamıramsa, onun nə adiyyəti var da, yəni belə, mənim kommunalımı götürürsən da sən burada. Yəni, Mehriban xanımla, Prezidentimizdən xahiş edirik, yəni bunlara baxılsın. Onsuz da bu aşağılar baxmayır, baxma. Gedirsən, orada biri var, kimdir? Şamil. Şamil. Şamil deyilən biri var, əllə bir kitabın bağlanıb. Kitab dəftər verirlər, otur aşağı. Kitabın bağlanıb. Az qaldım, intihar edəm. Mən nazirə güvənirəm, nazirimizə güvənirəm. Güvənirəm ki, bu işə baxıb, yəqin ki, bizə bir yol göstərəcək, yəqin ki, bizə evlə təmin eləyəcək, araşdırırlar. Amma araşdırır, nazirin qəbulunda da olmuşuq, araşdırırlar, güvənirik, biz öz nazirə güvənirik. Amma bu şəraitdə, bu neçə gündə çox pisallar keçirir, qorxuruq, biz ki, bina üçar. Tez bir zamanda bu işi həll eləməklərini istəyirik, ona görə.
Rövşən müəllimdən də xahiş eləyirik ki, baxsın binanın bax bu cür halını görsün, komissiyaya göndərsin, bu cür halını görsün, bizi tez bir zamanda harasa yerləşdirsin. Seçim necə aparılıb? Məsələn, bəzi sakinlər köçürdü, bəziləri yox. Kiminki problemi var? Kiminki problemi var? O adam burada yaşamayıb, 19 ildir, 20 ildir burada yaşamayıb. Onun deyə açılmasın deyə başqasının birini nəsə qabağa atıb ki, hə falan kəs burada yaşamır deyə özününkünün üstündən xətt çəkilsin, tez ev alsın, qaçsın. Ona görə. Problem burada budur. Bəs rüşvət Komissiya nə bilir ki, komissiya gəlir, yoxlayır, görür evdə, komissiya gəlir, mən evdə yazıb, bozub gedibdi. Kimsə öz zibilini örtməkdən yana bu hərəkət edib. Nazirin də bu işdən xəbəri yoxdur. Problemimiz odur ki, qalmışıq bu binada. Bizə baxan yox. Ziya Bünyadov prospektində 30 ünvanında yerləşən ofisdir. Bizə baxan yoxdur burada. Hansı hara gedirik qəbul eləmir. Sağ olsun prezidentimiz, sağ olsun Mehriban xanım. Yəni tikdiriblər. Şəraiti gözəldir. Amma müəyyən qurumlar bu işləri düzgün konkret kim problem yaradır sizə? Bizə konkret problem yaradan bu qaçqın və məcbur köçkünlərin işlərində komitə var orada. Həmin komitədə bu köçürülməyə baxan idarədir, şöbədir, nədir budur. Yəni bizə problem yaradan bunlardır. Niyə köçürtmürlər? Nə səbəbdən? 100 ailədən 10 ailə, 15 ailə saxlayıb burada qalanı köçürdüb. Niyə görə? Səbəb nədir? Sənət deyir, sənət var. Yaşayış deyir, yaşayış var. Hər bir problem, yəni belə bir şeyləri problem yaratmaq lazımdır. Sən başqa yerdə yaşasan, bu nə deməkdir sən başqa? Mənim otağım burada ola, mənim evim burada ola, mən niyə gedib başqa yerdə yaşayım? Müraciət eləmisiniz bununla bağlı? Müraciət də olunub. Kimə müraciət eləmisiniz? Həmin qaçqın və məcbur köçkünlərim, sədirəm, Rövşən Rzayev yazılıb, məktub da yazılıb, ərizə də yazılıb, aşağıda qəbul şöbəsinə yazılıb, maraqlanarıq, gedin maraqlanarıq, qəbuluna girilir, amma heç kim gəlmir, maraqlanmır. Tək məndə öylə, mənim kimi burada 12-13 ailə, 15 ailə yaşayır. Bir gün gəlib yer gəlində suyu kəsilir, bir gün gəlir işığı kəsilir, bezmiş yəni bu suyu düzəld, işığı düzəld, səs, küy, toz, torpaq, binanın böyrün başı söküblər, iyi qoxu aləmi götürüb, uşaqlar yaşayır burada. Yəni ona baxmaq lazımdır, belə olmaz. Biz də bir vətəndaşıq. Yəni belə bir şey, belə bir iş yaradırlar ki, şərait yaradırlar ki, ya kimsə özünü intihar eləyə ondan sonra, ya da yığışıb buradan gedib hansısa bir səfirliyə biz müraciət eləyək ki, bizi bu Azərbaycandan çıxar. Biz də biz Azərbaycanın vətəndaşı. Olmaz belə bir şey. Bən neçə ailə təxminən eyni problemi yaşayır? Eyni problemi, yəni 25 ildir. 15 ildir. Yox, haradasa var bu binada bir 15. Ay, neçə ailə var? 13. 13 ailə. Bu binada 13 ailə var ki, problem yaşayır. Baxan yox. Yəni, xahiş edirik. Mənim 1994-cü ilin aprel ayının 6-sından gəlmişəm bura. O gündən də burada yaşayıram. Nəsə bu vergi, mən xəstəyəm də. Mən 5 dəfə apresinə olmuşam. Bu pləkəni çıxa bilmək. Gəldi bura, gəlmək olmamışam burada. Gəlib mən, şəhriyə deyim, mən burada yaşayıram. Deyir, sən burada yaşamışsan, sən burada harada yaşayırsan, yaşayırsan. Qarayın qəbulunda olmuşam, qaray məyəcəm. Nə qədər də məktub yazmışam. Cavab yoxdur, hanım? Cavab yox, cavab telqram vurmuşam Mehriban Əliyevə. Mehriban Əliyevə məktub yazmışam. O da cavab yazıb ki, çatdı, ancaq yoxdur işte. İndi sizdən kömək diliyik də bura. İki dənə uşaqdır, 6 nəfərik. Biri heç, birinə verifdilər, o lalkardı. İndi biz də sizdən kömək istəyirik, nə deyim mən? Bizə təhlil qılın, dərdimizə çarə qılın. Gedəcək yerimiz də yoxdur, gedək. Özür dilisin ki, qaşqının vəziyyətinə görə, bu gündə də bu vəziyyətdə yaşayırız. Nə deyim mən?